Son zamanlar sürücülər avtomobillərini idarə etmədikləri halda texniki baxışa görə cərimələndiklərini bildirirlər. Avtosfera az xəbər verir ki, daha iki sürücü belə bir məsələ ilə üzləşdiyi üçün saytın qaynar xəttinə müraciət ediblər. Nicat Vəlimənmədov adlı sürücü bildirir ki, ona məxsus olan 99 KD 080 qeydiyyat nişanlı avtomobil 2 aydan artıqdır ki, servisdə təmirdədir. Lakin texniki baxışın bitməsinə görə barəsində cərimə tətbiq edilib. Avtomobilim 2 aydır ki, servisdədir, yəni sürülmür. Yol polis əməkdaşı servisə daxil olaraq texniki baxışı bitmiş avtomobillərə cərimə yazıb. Onlardan biri də mənim maşınım olub. Polisin etdiyi bu hərəkətin qeyri-qanuni olduğunu hesab edirəm. Çünki maşın sürülmür, nasazdır deyə sürücü bildirib. Digər sürücü Səbuhi Bağırov da eyni məsələ ilə bağlı şikayətini bildirib. Mənə məxsus olan 99 FS385 qeydiyyat nişanlı avtomobil 3 ildir ki, Qəbələ dairəsinin yanındakı duracaqda qalıb. Avtomobil sürülmədiyi halda bayramda qanunsuz olaraq protokol tərtib edilib. Həmin maddədə qeyd olunub ki, texniki baxışdan keçirmədən idarə etməyə görə cərimə yazılır. Mən avtomobili idarə etmirəmsə, cərimə hansı əsasla yazılıb deyə sürücü Səbuhi Bağırov bildirib. Nərmin Əkbər, Avtosfera.